Qızlar, baxın, bura qoyduğum Rabiyyənin tortuydu. Bu tort o qədər bəyənildi ki, hətta mən TikTokda bir neçə tort səhifəsi gördüm. Eynən bu cür, heç bir əksikliyi, artıqlığı olmadan rəqəm belə birəbir şəkildə o tortu düzəldib çəkilişini eləyib paylaşmışdılar və izləyicilər tutmuşdu bu arada video. İzləyicilər elə bilmişdilər ki, Rabiyyənin tortunu həmin səhifə hazırlayıb. Yorumlarda hamı yazmış ki, Rabişin tortu, Rabişin tortu. Amma Rabişin tortunu bu səhifə hazırlayıb. Xanımın həqiqətən əl işləri çox möhtəşəmdir. Yəni Əsnadın da doğum günü tortunu o hazırlamışdı. Anası ilə Aslanın şəklini qoymuşdu üstünə. Yəni tortu 2 dəfə onun tortunu Bakıdan rayona gətirmişik, problem olmayıb. Sadəcə dediyim kimi yol xərcinə görə artıq ad günlərimiz Bakıda olanda yenə seçilir, dəyişməz ünvanımız bu xanım olacaq.